Bəzi ölkələrdən mənşəyi bilinməyən məktəbli formalar gətirilib, Bakı Tikiş Evi Açıq Səhmdar Cəmiyyətinin məhsulu kimi satışa çıxarılır. Bunu Bakı Tikiş Evi Açıq Səhmdar Cəmiyyətinin satış şöbəsinin rəisi Etibar Əzimov bildirdi. O, valideynlərə müraciət edərək dedi ki, saxta məktəbli formalar keyfiyyətsiz tikildiyindən ömrü heç bir ildə sürmür. Bakı Tikiş Evində istehsal olunan məktəbli formalar isə Avropa laboratoriyasının sertifikatını alıb. Əgər şagirdin ölçüsü dəyişməzsə, bu formaları 2-3 il geyinmək mümkündür. Saxta məhsullarla mübarizə məqsədi ilə Bakı Tikiş Evi öz məhsullarında bir sıra dəyişiklik edir. Yəni, xarici görünüşünü yox, daxildən nələrisə dəyişirik ki, bizim formalarla onlar fərqlənsinlər. Valideynləri istəyirəm, xəbərdarlıq edeyim ki, mənşəyi bilinməyən formaları almasınlar, onların gələcəkdə uşaqlar üçün fəsadları ola bilər. Yeni tədris ilinin başlanmasına az bir müddət qaldığından fabrikdə işlər sürətlə gedirdi. Etibar Əzimov deyir ki, burada tikilən formalar daha çox tələbat olunan ölçülər üzrə istehsal olunur. Hazırda Bakının 12 rayonunda, həmçinin Sumqayıt və Xırdalan şəhərlərində Bakı Tikiş Evinin satış mərkəzləri yerləşir. O ki, qaldı məktəbli formaların qiymətinə. 2010-cu ildən bəri olaraq bir qiymətlərdə elə bir dəyişiklik yoxdur. Sadəcə bizdə qiymətlərdə, məsələn, aşağı sinif üçün 30-35 manat idi ölçüdən asılı olaraq. İndi bu ildən hamısı 34 manat olub. Bir də yuxarı siniflər 40-45 manat idi, indi 43 manat olub. Məhsənin satış şöbəsinin rəisinin sözlərinə görə, Bakı Tikiş Evi Açıq Səhmdar Cəmiyyətində istehsal olunan formalar bir sıra xarici ölkələrin muzeylərində də nümayiş olunur. Xarici ölkələrdə məktəbli formalarının muzeyləri təşkil olunur və orada bütün ölkələrdən məktəbli formalarını alıb orada nümayiş edirlər. Bizə də keçən il Serbiyadan və Yaponiyadan təklif gəldi. Biz də öz nümunələrimizi həm Yaponiyaya, həm Serbiyaya göndərdik. Məktəbli formaları alarkən hər hansı problemlə üzləşsəniz, o zaman Bakı Tikiş Evində fəaliyyət göstərən 597-45-39 nömrəli qaynar xəttə müraciət edə bilərsiniz. Sevinç İskəndərova, Şakir Qurbanov, Nail Babayev, Azərtac.